sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə ASTV xəbərin saat 10 olan buraxılışını təqdim edirik. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində faydalı qazıntı yataqları, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli Mis Molibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeyri-hökumət təşkilatları təmsilçiləri Laçın yolunda aksiyanı 10-cu gündəki davam etdirir. İndi biz Şuşaya bağlanırıq. Etiraz aksiyasından ən son məlumatları əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıda çatdıracaq. Hər vaxtınız xeyir Elnur, buyurun, söz sizdədir. Salam, sabahınız xeyirli olsun bizə, sizi və bizi izləyən bütün tamaşaçılarımızı Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsindən salamlayırıq. Artıq 10-cu gündür ki, burada aksiyalar səngimək bilmir. Məhz ötən gün təbiətin şıltaqlığını da gördük burada. Artıq ətraf ağ örpəyə bürünüb. Elşad göstərsin, zəhmət olmasa, gecə güclü qar yağdı və temperatur sıfırın altında təqribən 5-6 dərəcə şaxtaya qədər yenmişdi. Amma bütün bunlar burada ekofəalları, etiraz aksiyası keçirən gənclərimizi, aktivistlərimizi dayandırmadı. Səhər saatlarına qədər və bu dəqiqələrdə də elə kadrlardan da görürsünüz, etiraz aksiyası tam gücü ilə davam edir. Burada əsas məqsəd, əsas aksiyacıların tələbi suveren ərazilərimizdə törədilən ekoloji fəlakətin dayandırılması və bu ərazilərdə ekoloji terrora son verilməsidir. Elə hal-hazırda da görürsünüz ki, aktivistlər müəyyən şüarlar səsləndirirlər və əllərində bannerə saxlayıblar ki, orada da fərqli dillərdə yəni bu aksiyanın dayandırılmasını tələb edirlər. Və söz olaraq onu vurgulamaq istəyirəm ki, burada aksiyanın keçirilməsinə baxmayaraq, yəni Laçın Xankəndi yolu humanitar hərəkət üçün tam açıq vəziyyətdədir. Yəni ötən gündə elə bağlantılarımızda qeyd etdik ki, həm buradan ambulanslar keçdi, qırmızı Xaçın yəni müşahidəti ilə bundan başqa Rusiya kontingentinin təminat avtomobilləri də bu yoldan sərbəst şəkildə hərəkət etdi. Və bu aktivistlərin, aksiya iştirakçılarının, dinç aksiya iştirakçılarının dünyaya da bir səslənişləri var ki, bütün dünya ekologları, bütün təbiəti sevənlər, dünyanı, planetimizi sevən insanlar bizim səslərimizə səs versinlər və biz də tək olmadığımızı bilək. Çünki bizim məqsədimiz məhz ekoloji terrorun dayandırılmasıdır. Hələ ki, tədbir fasiləsiz olaraq davam edir, aksiya yəni fasiləsiz olaraq davam edir, bax görürsünüz, səsləndirilir, bu cür şüarlar səsləndirilir. Yəni, bayaq da qeyd etdim, yəni ingilis, rus və Azərbaycan dilində pankartlar qaldırıblar və bunların qarşısında Azərbaycan ərazilərində yerləşən, müvəqqəti yerləşən Rusiya sülh məramları dayanır və artıq 10 gün keçməsinə baxmayaraq bu kontingentin rəhbəri Volkovdan hələ ki bir müsbət bir addım atılmayıb və ümumiyyətlə sülh məramlar tərəfdən heç bir müsbət addım atılmayıb. Və aksiyasılarında tələbi odur ki, məhz bizim tələblərimiz yerinə yetirilənə qədər bu dinç aksiya davam edəcək. Hələ ki, biz buradayıq, artıq aksiyanın 10-cu günündəyik. Qarşıdakı xəbər saatlarında burada nələr baş verir, bununla bağlı sizi və tamaşaçılarımızı mütləq şəkildə məlumatlandıracaq. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Çox sağ olun Elnur, yeni məlumatları gözləyirik. Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Təhlükəsizlik Şurasında Ermənistanın əsasız iddialarına cavab verib. Daimi nümayəndə Yaşar Əliyev iclasda çıxışı zamanı bildirib ki, Ermənistanın Azərbaycana qarşı irəli sürdüyü bütün iddialar tamamilə yalandır. Ermənistanın və bəzi şura üzvlərinin səhvən Dağlıq Qarabağ adlandırdıqları Qarabağ, Azərbaycanın 30 ilə yaxın müddətdə erməni işğalı altında olan beynəlxalq səviyyədə tanınmış suveren regionudur. Azərbaycanın bu ərazisinin hüquqi adı hazırda Qarabağ İqtisadi
İqtisadi rayonu və ya qısaca ekvivalenti ilə Qarabağ bölgəsidir. Laçın yolu ətrafındakı vəziyyətə gəlincə Yaşar Əliyev bir daha xatırladıq ki, təcili yardım maşınları və humanitar yardım karvanları da daxil olmaqla müxtəlif növ avtomobillərin maniyyəsiz keçidi təmin edilib. Azərbaycanın regional sülhə, sabitliyə və inkişafa sadiq olduğunu deyən diplomat əlavə edib ki, Ermənistanla Azərbaycan arasında mehriban qonşuluq münasibətlərinin yaradılması tam hüquqlu regional normallaşma yolu ilə təhlükəsiz, sabit və firavan Cənubi Qafqazın qurulmasının açarıdır. Azərbaycanın bununla bağlı mövqeyi aydın, prinsipial və ardıcıldır. Beynəlxalq hüquqa və beynəlxalq təcrübəyə əsaslanır. Ukraynada vəziyyət ağır olaraq qalır. Dünya Bankı bu ölkəyə əlavə 610 milyon dollar yardım ayrılmasını təsdiqləyib. Bu arada Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı cəbhədəki son vəziyyətlə bağlı məlumatları açıqlayıb. Ötən gün Ukrayna ordusu Rusiya qoşunlarına məxsus silah-sursat ambarını, 3 idarəetmə məntəqəsini və canlı qüvvənin cəmləşdiyi 8 rayonu vurub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, son sutkada Ukrayna aviasiya qüvvələri qarşı tərəfin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi rayonlara 10 zərbə, zenit raket komplekslərinin mövqeylərinə 12 zərbə indirib. Baş qərargahın məlumatına görə Rusiya qoşunları əsas səyləri Baxmut və Avdiyevka istiqamətlərində hücum əməliyyatlarının aparılmasına yönəldib. Kupyansk və liman istiqamətlərində isə taktiki vəziyyətini yaxşılaşdırmağa çalışır. Digər ərazilərdə Rusiya qüvvələri əsas diqqəti ələ keçirilmiş mövqeylərin müdafiəsinə yönəldib. Bu arada Dünya Bankı Ukraynaya 610 milyon dollar həcmində əlavə maliyyə yardımının ayrılmasını təsdiqləyib. Sözü gedən vəsaitin 500 milyonu dövlət müəssisələrinin xərcləri, 110 milyon dolları isə Ukrayna səhiyyəsi üçün nəzərdə tutulub. Qeyd edək ki, müharibə səbəbindən Ukrayna dövlətinin gəlirləri kəskin şəkildə azalıb, xərcləri isə əksinə artıb. Ölkənin silah tədarükü ilə yanaşı, qərb tərəfdaşlarının daimi maliyyə dəstəyinə də ehtiyacı var. Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında 6,4 bal gücündə zəlzələ baş verib. Təbii fəlakət nəticəsində azı 2 nəfər həlak olub, 11 nəfər xəsarət alıb. Xeyli sayda tikiliyə ciddi zərər dəyib, onlarla ev işıqsız qalıb. Yeraltı təkanların episentri Fortuna şəhərindən 21,6 km şimal-qərbdə zəlzələ ocağı 16,1 km dərinlikdə olub. Davam edirik. Naxçıvan ərazisində hava şəraitinin pisləşməsi ilə əlaqədar bugün Azərbaycan Hava Yolları aviaşirkətinin Heydər Əliyev Beynəlxalq Aeroportundan Naxçıvana və əks istiqamətdə planlaşdırılan reysləri hələ də bərpa edilməyib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə təhlükəsizlik məqsədi ilə uçuşlar yalnız əlverişli hava şəraitində həyata keçiriləcək. Təxirə salınmış reyslərin sərnişinlərindən uçuşlar haqqında ən son məlumatları aviaşirkətin rəsmi sosial şəbəkə səhifələrində və kütləvi informasiya vasitələrində izləmələri xahiş edilir. Bugün şimal yarım kürəsində payız fəsli başa çatır. Qış fəsli dekabrın 22-si saat 1:48-də Azərbaycana daxil olacaq. Bu zaman yerin fırlanma oxu günəş istiqaməti ilə ən böyük bucaq əmələ gətirir. Günəş üfüqdən minimum hündürlükdə olur. Həmin gün ən qısa gündüz və ən uzun gecədir. Gündüzün uzunluğu 9 saat 17 dəqiqə 22 saniyə, gecənin uzunluğu isə 14 saat 42 dəqiqə 38 saniyə olacaq. Bu saata olan son məlumatları təqdim etdik. Hörmətli tamaşaçılar, növbəti buraxışlarımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASTV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantıda olan həmkarımız Səkinə Bababəyova məlumat verəcək. Hər vaxtın xeyir Səkinə, bugünkü xəbər buraxışlarımızda hansı məsələlər işıqlandırılacaq? Könül salam, sabahınız xeyir olsun. Tamaşaçılarımızı da salamlayırıq. Bəli, növbəti xəbər buraxılışlarında çatdırmağı nəzərdə tutduğumuz xəbərlərin qısa xülasəsini ilə əsas xəbər mərkəzindən çatdırmağa çalışacağım. Ekofəalların və QHT təmsilçilərinin Laçın yolundakı aksiyasının bugün 10-cu günüdür. Aksiyanın gedişatı ilə bağlı ASTV Xəbərin növbəti buraxılışlarında da məlumatları çatdırmağa çalışacağıq. Şuşada daha bir mötəbər tədbir keçirilir. Belə ki, Türk Dövlətləri Təşkilatlarının diaspor məsələlərinə mənsub qurum rəhbərlərinin Bakı-Şuşa forumu bugün baş tutur. Dünən Bakıda başlayan forum bugün artıq Şuşada keçirilir. Forumun gedişatı ilə bağlı da ətraflı məlumatları həm canlı bağlantılar, həm də əsas xəbər buraxılışımızda reportaj olaraq tamaşaçılarımıza çatdırmaq
artırmağa çalışacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə Azərbaycan Karyera İnkişaf Forumu keçirilir. Bu forumda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Gənclər və İdman Naziri Fərid Qayıbov, Elm və Təhsil Naziri Emin Əmrulayev iştirak edir. Bu forumunda gedişatı ilə bağlı ətraflı məlumatları həm canlı bağlantılar, həm də reportaj vasitəsilə gün boyu çatdırmağa çalışacaq. Daha sonra Talismiya Mərkəzində QHT nümayəndələrinin icbari sığorta ilə bağlı təlimi keçiriləcək. Bu təlimdə icbari tibbi sığorta ilə bağlı demək olar ki, bütün suallar cavablandırılacaq. Əgər bu məsələ ilə bağlı hər hansı bir sualınız varsa, bu xəbərimizi izləməyi məsləhət bilirik. Azərbaycan Dövlət Akademik Filarmoniyasının təşkilatçılığı ilə Şuşa ili Şuşa Zəfəri adlı ədəbi musiqili tədbir keçiriləcək. Filarmoniyanın təşkilatçılığı ilə keçirilən bu tədbirdə də əməkdaşlarımız iştirak edəcək və işıqlandırmağa çalışacaqlar. Bakı Dövlət Universitetində 21 Azər hərəkatına həsr olunmuş Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatı dövründə elmi mədəni mühit mövzusunda dəyirmi masa təşkil olunacaq. Bu tədbirdə də əməkdaşlarımız iştirak edəcəklər və tədbiri işıqlandıracaqlar. Odur ki, gözünüz ATV xəbərdə olsun. Təbii ki, bununla bərabər olaraq ölkədə, regionlarımızda, o cümlədən dünyada baş verən bütün yenilikləri, bütün hadisələri yaxından izləyəcək və gün boyu tamaşaçılarımıza çatdırmağa çalışacaq. Hələlik isə ötürmək istədiklərim bunlardan ibarət idi. Buyur Könül, söz yenidən səndə. Çox sağ ol Səkinə, təşəkkür edirik ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, növbəti buraxılışımız saat 12-də efirdə olacaq. Odur ki, nəzərdən qaçırmayın, görüşərik.